Bu videonu mən 24-24 çəkirəm, amma siz bu videonu avqustun 5-də görəcəksiniz. Let's go. Kartlarla davam edirik. Yəni bu kartlardan sonra sizlərlə biz digər kartlara gedəcəyik. Ondan sonra da Liga Efsaneləri kartlarını göstərəcəyik. Yaxın günlərdə açdığım kartlar var. Bu Suarez. 4 dənə növbəti Suarezlər. Kane. Kane Dünya Kupası. Harkin. Yine Harkin. Harkin düştü yere. Harkin. O kartı verəsən də mənə. Yığırdadı. Güzel Erling Haaland'ları göstereyim sizlere. Erling Haaland. Böyle yine olmalıydı Haaland. Yoktu mu? Yoksa yoktu mu? Suarez. Luis Suarez. Muhammed Salah. Benzema. Kart Brander. Şimdi bu Galindes. Benzema, Barış, Abdülkerim. Osman Dembele. Cengiz Ünderler. Cengiz hal-hazırda Amerika'da 10 euro icra esasında. Hakan Çalhanoğlu. Bir Hakan'dı, bir de Bernardo Silva. Hal-hazırda Galatasaray'ın gündeminde olan futbolculardır ki Bernardo Silva reddedilib bu teklifi deyək. Bruno Fernandes, Çağlar Söyüncü, Hakan Çalhanoğlu. Yine bir yox, Euro kartından da tanımıram bu futbolcunu deyə qırağa qoyuq. Melik Demirel. Osman Dembele. Biraz sakit bak. Barış Alper Yılmaz. Alfonso Davies. Raul Jimenez. Cunha. Campbell. Davi. Ciro Immobile. Thibaut Courtois. Ve Yassine Bono. Merakeş'in tatlısı. Ve sizlerle biz bu kadar kart gösterdik. Ben növbəti kart videomuza, yani növbəti kartla davam edək. O kartları ise ben dünən əldə eləmişdim. Bunu hemen sizlere gösterək. Bakın bu kadar da kart da olur. Fatih. Ansu Fati. Lozano. Məhəmməd Salah. Dörtlü bakın belə Salah. Neymar. Ronaldo. Mbappe'ler. 1-2 tane. Messi. Bugün de 38 yaşı. Tamam oldu Lionel Messi'nin. Çok güzel bir futbolcu tabii ki. 2 tane Arda Güler. Erling Haalandlar. Gösterin bir tane hemen. Tabii de çok Haaland'ım var benim elimde. Bunlar hamısı balaca kartlardır. Yəni dediyim kimi dostlarımın verdiyi kartlardır. Mən bunları qatmıram öz kartlarıma. Bakın 5 tane qoymalıyıq bura. 1, 2, 3, 4, 5 tane Erling Haaland. 5'i de eyni seriyada. Hep bu kartlardan satmırlar. İndi bəlkə satışa davam edəcək.
Göstərəm. Biz böyük kartlara keçək. Bernardo Silva, Virgil van Dijk, Drogba, Bernardo Silva. Top 100'lerden. Çok sevdiğim kart. Kovacic, Jorginho, DC'den. Ricardo Rodriguez, Christian Pulisic. Bu kimdi? Tanıyanlar varsa yazar. Post olsun. Pagueta. DC'nin kartlarından Yavrulardan Granit Xhaka, Manuel Neuer, Eşref Hakimi. Yeniden Euro seriyamız var. Agüero kartı ve 4 tane de yok. 4 tane herkli. Her birinde böyle bir şekli var. Kimsenin yumruqalı. Bunlardan biri. Mane'den Dzeko, Marco Verratti, Federico Chiesa'nın növbəti bir kartları var. Ve balaca kartlardan eləyək. Daha sonra da Liga efsanelerinin en müthişem kartlarını sizlərə tanıdım. Hatta önde birinde en özel kart var. Onu göstereceğim size. Kerim Benzema'nın 2013-2014 serisi. Toni Kroos, Lewandowski, De Bruyne, Ter Stegen, Hugo Lloris, Yatsine, İbrahim Konate, Eşref Hakimi, Memphis Depay, Malen, Cengiz Ünder, Dahoud, Kimmich, Kai Havertz, Martinez, Niguez, Seseleme, Arnold, Pobega, Phil Foden, Dahoud, Arnold, Hugo Lloris. Ve keçək artıq biz bunu bitirdik ve keçək sizlərlə bunların hamısını gelişdirək. Çünkü sizlərlə artıq biz digər kartlara keçid alaq. Bildiyimiz kimi biz sizlərlə keçən ili demək olar ki, çoxlu kartlardan elə bunlardan açmışdıq. Hemen bu kartlardan açmışdıq ki, sizlərlə lig efsanelerinin en özel seriyasıdır. Onu ise növbəti mütləq dərəcədə videoda sizə çəkib göstərəcəm.